Birazdan bəzi şəxslərə müraciət edəcəm. Bu artıq neçənci dəfədir? Baxıram, yazırsınız. Mən Rasiməm, anam necədir? Sonra, mən bilirəm ki, təbii ki, bu yalandır da. Amma mən sonuna qədər gedirəm, zəng edirəm. Bir də bir yaşlı insan və ya bir ana və ya bir kimsə mənə deyir ki, bağışla, uşaq yazıbdır. Əzizim, sənin telefonun uşağın əlində nə gəzir? Sənin telefonun uşağın əlində nə gəzir? Sən bir ananın qəlbi yaralı, günlərdir, aylardır övlad deyib küçədə, bacada Rasim axtaran bir ananı düşünürsən mi onu yazdıranda? Hiç utanırsınız mı? Ayıp değil mi? İnanın mənə. Bilirəm ki yalandı. Gecə, indi səhər də, bugün də. Siz Allah bağışlayın. Uşağa telefon, siz uşağınıza vermişsiniz telefonu. Uşaq belə deyək, 6-7 yaş uşaq, 8 yaş uşaq bu səhv eləyə bilər. Buranın nömrəsini haradan tapıb ona deyək. Ay, sağ ol. Mən inanmıram. Sırf bu verilişə baxsın, bu nömrəni götürsün və burada yazsın, WhatsApp vasitəsilə. İnanmıram ki, uşaq yazıbdır. Xeyr. Onlar polisdə cavab verməlidir. 58 yaşım var, mən yazı yaza bilmirəm telefonda. Ümumiyyətlə, uşaqlar düzəldib verir, baxıram. Total olaraq məşğul olur. Hər dəfə fikirləri müxtəlif istiqamətlərə yönəldir və fikri yayındırır, əsas istiqamətdən fikri yayındırır. Deməli ki, həmin şəxs həm bu verilişləri izləyir, həm kənddəki ailə ilə təmasdadır, həm də ki, yəni, bir az daha ağıllı, deyək ki, tərpənib, bu qədər gizlədə bilib, üzə çıxartmayıbsa, deməli, təcrübəli adamdır və bu ilk hadisə deyil. Ona görə hamısını polisə vermək lazımdır. Eşidirsiniz mi? Mən verəcəm o nömrəni, Şahin, o bayaqki nömrəni. Atın Vasifə. Hamısını polisə verin. Bəli, bəli, bəli. O gələn adamları da, o insanlıq xətrinə gəlib məlumat toplayan adamları da hamısını bir-bir polisə verin. Görün necə. Hüseyin Abdüşəmsin nömrəsi də aktivdir bu dəqiqə. Xahiş edirəm, Hüseyin bəyin də nömrəsini verin bizə, Vasifə verin. Özü tapsın, çıxardacaq. Haradan olsa tapıb çıxardacaq. Var Vasifdə, var. Ondan bir də o... Nərgiz. Yox, Nərgizin deyilə. Nə oldu? Bir də bunu demək istəyirdim ki, İrandan zəng eləyənin adı Nərgiz. Türkiyədən zəng eləyənin adı Nərgiz. Kim deyil? Nərgiz. Təsadüf deyil bu. Ola bilməz. İkisinin də adı Nərgiz çıxa. Yox, Hüseynin nömrəsi aktivdir. Oxuyur ara sırada və cavab vermir. Bəli. Xəqani dilində nömrəsinin atın vasifə. Və sonra telefonunu söndürür. Uzun müddət söndürür, sonra yenidən açır telefonu. Bəli. Hələ də o nömrədə aktivdir. Türk nömrəsi işlətmir. Elə Azərbaycan nömrəsində. Azərbaycan nömrəsi. Azərbaycan nömrəsində açıq olur, sonra bağlayır. Bəli. Və oxuyur, cavab vermir. Əvvəl amma cavab verirdi. Əvvəllər cavab verirdi. İndi cavab vermir artıq. Oturub Türk. Demək ki, Hüseynə buradan hər hansı bir hədə qorxular olur, təcrübə olur. Mən əminəm ki, Xoşqədəm xanım məşğul olsa, Türkiyədə Hüseyni tapacaq da. Bəli. Yox, Hüseyni tapmaq o qədər çətin deyil Türkiyədə. Hüquq mühafizə orqanlarından. Hər hansı bir əlimizdə fakt yoxdur ki, Hüseyni tapaq. O araşdırmanı biz aparmırıq. Amma məsələ bundadır ki, biz deyirik ki, kimsə görübsə, nəsə bu ayrı şeydir. Məlumat verirsinizsə, doğru məlumatı verəcəksin. Sən yazacaqsan ki, mən Rasimi gördüm, sonra da zəng eləyəndə deyəcəksən ki, mənim uşağım səhv eləyibdir, məni bağışlayın. Sən uşağının əlində sənin telefonun nə gəzirdi? Bir. İkinci, sən uşağın bu verilişin nömrəsini haradan alıb? İki. Üç, gedər indi uşağınla birlikdə çağırılarsan polisə, izahatını yazarsan, ondan sonra ağlın başına gələr ki, uşağa telefon vermək olmaz.